Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov Vladimir Putin'in nəyə görə ictimaiyyətə ailəsi barədə danışmadığını açıqlayıb. Bu barədə gazetan Ötəru məlumat yayıb. Onun sözlərinə görə Rusya lideri qızlarının olduğunu gizlətmir. Bəli, onun qızları var. Kimdir onlar? Bəli, bu mövzunu ictimai şəkildə danışmağı sevmir, üstəlik bunun səbəbini də dəfələrlə izah edib deyə Peskov bildirib. O qeyd edib ki, Putin öz işini, iş tərzini dəyişmək niyyətində deyil, çünki onun üçün ən əsası öhdəliklərinin necə yerinə yetirməsidir. Rusiya lideri ümid edir ki, insanlar onun şəxsi həyatına anlayışla yanaşırlar.